Hürmetli meclis əhli, görünür bu günleri doğrudan da Balakən Şadlıq evində çok güzel bir meclis təşkil olunub. Ama Mehdiyevlər ailəsində elbette ki güzel bir meclisin təşkilində ve formalaşmasında emeği, əziyyəti büyük olan doğmalarımız. Onu da qeyd etmək istəyirəm ki doğrudan da insana hayatta həmişə her zaman maddi cəhətdən daha çok mənəvi dəstək gərək olur. Bu günleri valideynlərimizin etrafında sıx birləşərək valideynlerimize menevi destek gösteren doğmalarımıza birinci nöbede teşekkürümüzü bildirir ve onlar da çalışırlar ki baş Balakən Şadlıq evinde sona kadar beləcək güzel şen menalı bir toy hayata geçsin. Bu isteyle de baxaq görək adı çekilen doğmalarımız sırasında kimler dayanır? Hürmetli emilerimiz, bibilerimiz, dayılarımız ve halalarımız. Her birinizi yüreğden algışlayırıq, salamlayırıq. Salamlarımızı, tebriklerimizi, emirlerimizin ünvanına. Zetov eminin aile üzvlerini yüreğden salamlayırıq, algışlayırıq. Evladlardan Mədinəni, Milananı. Bize verilen məlumata göre evladlar hal-hazırda meclisimizde iştirak edir. Emiz ise üzüllüdür. Elbette ki onların ünvanına efir vasitesiyle buradan çoxlu salamlarımızı, tebriklerimizi çatdırırıq. Emizdeki öz növbəsində güzel tebrikleriyle hem bəygəlimizi hem de valideynlerimizi tebrik etmiş. Minnettarıq. Arif Əminin aile özürlerini ürəkdən salamlayırıq, algışlayırıq. Ömür gün yoldaşı Hürü xanımı ilə bahəm. Yenə də adı çəkilən doğmalarımız üzürlüdürlər. Bizləri uzaqdan salamlayırlar, təbrik edirlər. Bizlər də efir vasitəsilə onların ünvanına çoxlu gözəl salamlarımızı, təbriklərimizi çatdırırıq. Arif Əmi, toyumuz mübarək olsun deyirik. Akif Əminin aile üzvlərini ürəkdən salamlayırıq, alqışlayırıq. Ömür gün yoldaşı Leyla xanımı ilə bahəm. Evladlardan Məhəmmədi, Mədinəni salamlayırıq, alqışlayırıq. Hal-hazırda ailəvi məclisimizdə iştirak edirlər. Onların timsalında bu günləri onların təbrikinə gəlmiş olan bütün yaxınlarına, əzizlərinə və doğmalarına bir daha xoş gəlmisiniz deyirik. Buyurun, hörmətli əmilərimiz. Assalamu aleykum. Bir daha tebrik yoruluşuna. Barakallah. Tebrik yoruluşuna hoş baktı. Buyurun eşlirik. Ben de tebrik edirim. Hoş baktı olsunlar. Tebrikler hemşe hoş baktı olun. Allah hoş baktı eləsin. Tebrikler. Allah hoş baktı eləsin. Sizlere bir daha can sağlığı dilirik ve sonda bir güzel musiqi ile hürmetli emirlerimizi üreyden salamlayırıq, algışlayırıq. Buyurun.
عاشق ادوی ایروت و هیچ قیمال نینا بیسا احلی زیبو بگو مال نینا عاشق ادوی ایروت و هیچ قیمال نینا
Rosul ejon bu gila matu hiç on dersin ay Rosul ejon bu gila matu hiç on dersin ay Mutiri bahat bahayi go Koye diye kalan dule Asin sabi kozi go Viki kasan dolar Mutiri bahat bahayi go Koye diye kalan dule Asin sabi kozi go Viki kasan dolar Minnettarlığımızı, teşekkürümüzü bildiririk ve elbette ki bu günleri bizler istedik ki növbede dayanan hürmetli doğmalarımızın ünvanına arzularımızı, isteklerimizi, tebriklerimizi çatdıraq. Ayşe Bibi'nin aile üzülerini ürəkdən salamlayırıq, alqışlayırıq ömürgün yoldaşı Əmədov kardeşimizle bahəm. Evladlardan Ayşe'ni, Anisa'nı, Əminəni salamlayırıq, alqışlayırıq, can sağlığı diləyirik. Aile üzvləri üzüllüdürlər. Gözəl salamlarımızı, təbriklərimizi efir vasitəsilə onların ünvanına yetiririk. Samirə Bibinin aile üzvlərini ürəkdən salamlayırıq, alqışlayırıq. Ömürgün yoldaşı Elşən qardaşımızla bahəm. Övladlardan Mariyatı, Abdülməcidi bizlər salamlayırıq, alqışlayırıq. Aile üzvləri hal-hazırda bizlərdən uzaqda olsalar da gözəl arzuları, istəkləri, təbrikləri ilə valideynlərimizi və ailə quran gənclərimizi gözəl gün, toy günü münasibəti ilə ürəkdən təbrik edir. Bizlər də efir vasitəsilə bir daha onların ünvanına buradan çoxlu gözəl salamlarımızı, təbriklərimizi çatdırırıq. Adı çəkilən doğmalarımız bu günləri burada olmasalar da, əlbəttə ki onların yaxınları, əzizləri, doğmaları buradadırlar. Hər birinizi ürəkdən salamlayırıq, alqışlayırıq və sonda rəqs meydanda hörmətli bibilərimizin ünvanına gəlmiş yaxınları, əzizləri görmək istər.
Buyurun, eşdirik sizi. Teşekkürümüzü bildiririk. Bir daha salamlarımızı, tebriklerimizi onların ünvanına getiririk. Deyir, sükut tək susasıdır, şair tək yazasıdır, arzular dünyasıdır. İki gəncin toy günü, bulaq kimi durudur, ilk baharın bağrıdır, könüllərin varıdır. İki gəncin toy günü. Bir daha, əlbəttə ki, bəygəlimizi bu gözəl gün münasibətilə ürəkdən təbrik edirik sizlərə. Gözəl ailə saadəti, xoşbəxtlik arz edirik. Arz edirik ki, həmişə, hər zaman cəmiyyətdə tanınan, seçilən ailə sahiblərdən biri olasınız. Bir daha deyirik, mübarəkdir bu axşam. Və keçid alırıq yenə də gözəl növbəti sağlıqlarımıza. Dayılarımızı salamlayırıq. Bəli, mən ona görə deyirdim, əgər onların ünvanına gələn yaxınları, əzizləri buradadılarsa, olsunlar rəqs meydanda, vaxtında, zamanında, bəli. Buyurun, bir gözəl musiqi sizlər üçün. Canım da aynı, gözüm de aynı, gözüm de aynı.
Mədruba Nəsəl istəyin bu tülkə Əbu tülkə liliyə Şotis motiş nəminyə Uraja kökə diliyə Nəsəl istəyin bu tülkə Əbu tülkə liliyə Şotis motiş nəminyə Uraja kökə diliyə Almazı teşekkürümüzü bildiririk ve nöbede ise hürmetli dayılarımız. Kemal dayının aile üzülerini yüreğden salamlayırıq, algışlayırıq. Emirgün yoldaşı Seyde hanımı ile bahem. Evladlardan hanımı Səbinəni salamlayırıq, algışlayırıq. Bugünleri dayımızın ünvanına gelmiş yakınları, əzizleri, doğmaları burada iştirak edirlər. Her birinizi yüreğden salamlamakla, algışlamakla sonda rəqs meydanda adı çekilen doğmalarımızı görmək istəyirik. Buyurun eşitirik sizi. Assalamu aleykum. Bir daha akşamınız xeyir olsun. Təbrik uğurucuna, xalab umru çorxosaq yarzulanmış ubucuna, həmişə ruh haririk. Barqa Allah. Təbrik uğurucun xoşbaxt edəki, baxdı dəhbu edəki, Əmər Aras beki. Allah xoşbaxt uğurucu edəcəm. Çox sağ olun, təşəkkürümüzü bildiririk, buyurun, eşlirik. Дорогой Заузы, дорогая Адляна, сегодня особый день вашей жизни. Поздравляю вас от души с днем свадьбы, чтобы у вас было семейного счастья и благополучия. Дорогая Заузи и дорогая Алена, поздравляю вас с днем свадьбы. Тебрик Рушна, хошбехт реги.
Çok sağ olun, teşekkürümüzü bildiririk ve bir güzel musiqi ile sizleri salamlayırıq, alkışlayırıq. Buyurun. Hola,
sağ olun. Doğmalarımıza bir daha minnettarımızı, teşekkürümüzü bildirin. Növbədə isə Solmaz xalanın ailə üzvləri. Ömürgün yoldaşı Eybula qardaşımızı salamlayırıq, alqışlayırıq. Evladlardan Məhəmməd qardaşımız hal-hazırda üzürlü. Efir vasitəsilə onun ünvanına çoxlu salamlarımızı, təbriklərimizi çatdırırıq. Bu günləri Solmaz xalanın ünvanına gəlmiş yaxınları, əzizləri, doğmaları hər birinizi ürəkdən salamlayırıq, alqışlayırıq. Hər birinizə xoş gəlmişsiniz deyirik. Buyurun, eşidirik sizi. Assalamu aleykum, bir daha təbrik yoruşuna. Həmişə ruh arıriqi və əqallı keçəcəyiz. O, əlbəttə ki, rəcəl ruh arırı. Çünki rəcəl tələsmiş yürüşün ki, bir onun ünvanına çox bir sınıq xabar alıbəcək. Yəqin mocaq qıratan azul adres bitsin, bir sınıq xabar alıbəcək. Ən cazı nirsaq ruh arıl. Barakallah. Zahir bəy, Zahur bəy, Adilə xanım təbrik yoruşuna, mocaq xalabim bu çox olsaq ki, qoşa qarayasız. Təbrik eləyirəm, xoşbəxt olasınız. Qurduğunuz ailə möhkəm olsun. Təşəkkürümüzü bildiririk. Bir gözəl musiqi ilə sizləri salamlayırıq, alqışlayırıq. Allah bəy gəlməzi, xoşbəxt eləsin deyirik. Dəhti gətirənlərdən olasın. Nə gözəl, ay maşallah.
qonaqlarımıza bir daha minnətdarımızı, təşəkkürümüzü bildiririk. Növbədə yenə də hörmətli dayılarımız. Hacı dayının ailə üzvlərini ürəkdən salamlayırıq, alqışlayırıq. Ömürgün yoldaşı Cəmilə xanımı ilə bahəm. Evladlardan Ramazanı, Fatimanı salamlayırıq, alqışlayırıq. Ailə üzvləri hal-hazırda üzürlüdürlər efir vasitəsilə. Onların ünvanına çoxlu gözəl salamlarımızı, təbriklərimizi çatdırırıq. Şamil dayının ailə üzvlərini ürəkdən salamlayırıq, alqışlayırıq. Ömürgün yoldaşı Mədinə xanımı ilə bahəm. Evladlardan Sevdanı, Maqamedi salamlayırıq, alqışlayırıq. Hal-hazırda məclisimizdə iştirak edirlər. Onların ünvanına gəlmiş olan, onların yaxınlarına, əzizlərinə, doğmalarına bir daha xoş gəlmişsiniz deyirik. Şamil dayı, buyurun, eşidirik sizi. Dayı, bir daha axşamınız xeyir olsun deyirik. Sizləri də salamlayırıq. Bu günləri əlbəttə ki, mən qeyd elədim. Qeyd elədim ki, doğmalarımızın ünvanına gələn yaxınları da, əzizləri də, doğmaları da burada. Amma sizdən xahiş edirəm, bir neçə dəqiqəlik tələsməyin. Deyir, ana təbiətin gözəlliyindən İlhama gəlirəm, gəncləşirəm mən. Keç bağman bulaqdan, təpə çölündən, bağ, bağat, gül gülşən qabaq çöldədir. Dostlar, bu gözəl kəlmələrin müəllifi, Azərbaycan Yazıçılar Birliyinin üzvü, Qızıl Qələm mükafatı, Azərbaycan Yazıçılar Birliyinin fəxri diplomu, Azərbaycan Xalq Cümhuriyyətinin 100 illik medalına layiq görülmüş, çox hörmət etdiyimiz, çox gözəl ata, çox gözəl baba və sonda gözəl pedagog, şair, şair Xutra Ramazan. Bu gözəl meydanda sizi görmək, sizi eşitmək, Nə xoş bizlərə. Buyurun, eşidirik sizi. Assalamu aleykum, bir daha axşamınız xeyir olsun. Buyurun, eşidirik. Çox sağ ol, mənim əzizlərim. Yığışıb Bir halal ocaq başına şadlıq edir bugün qohum, dost, aşna. Ay, bəxtəvər ata, hardadır? Ay, bəxtəvər ata, bəxtəvər ana, toy düyün mübarək, gözünüz aydın, gözünüz aydın olsun. Doğrudan bizim elə, bizim obaya, bizim avar xalqına toy düyün yaraşır, şadlıq yaraşır, şadyanalıq yaraşır. Elə sizin növbənizə, sizin baxtınızə bu düşüb ki, bizim kimi əziz qonaqları dəvət edib, bu gözəlliyi siz həyata gətirirsiniz. Ona görə minnətdarlığımızı bildiririk. Ya Rabbin, necə deyərlər, qardaş toyunu da görsün qardaş. Siz də oğul uçaq toylarını görəsiniz, nəvə nəticə toylarını görəsiniz. Bilirsiniz, çox müqəddəs bir insanlarla biz burada bugün Vətən müharibəsinin, birinci vətən müharibəsinin iştirakçısı elə deyilmi? Bəxtiyarla öz də qazısı biz onun bu qarşısında baş əyirik. Bu tərəfdə oturmuş o bizim yenə də qazilərimiz, vətən müharibəsi iştirakçılarımız var, onların qarşısında baş əyirik. Bizim Sevinç xanımı, Sevinç ananı da necə deyərlər, tərifə sığışmaz o qədər gözəl bir insan, O qədər gözəl bir ana, o qədər gözəl bir evin xəzəkası. Allah var eləsin hər ikinizi.
şanlıqlarda görüşmək qisməti ilə həmişə biz sizinləyik, bir yerdəyik və ona görə də minnətdarlığımızı bildiririk. Çox sağ olun. Təşəkkürümüzü bildiririk. Bəs bir sizi də eşidək. Bəli. Təbrik edirəm. Allah xoşbəxt eləsinlər. Çox sağ olun, təşəkkürümüzü bildiririk. Sonda bir gözəl musiqi ilə sizləri salamlayırıq, alqışlayırıq. Buyurun. Sağ olmalı desin al, adat olmasın.
başladı heyecan. Güneş rengi var sende, aksi var sende, naz bende de bende sarışını. Güneş rengi var sende, güller etri var sende, naz bende de bende sarışını. Just
qonaqlarımıza bir daha minnətdarlığımızı, təşəkkürümüzü bildiririk. Hörmətli məclis əhli, məclisimiz sizə davam edir. Əlbəttə ki, qeyd etmək istəyirəm ki, bu günləri Bəxtiyar atamızın təbrikinə gələn o qədər yaxınları, əzizləri, doğmaları buradadırlar. Qeyd etmək istəyirəm bir daha, təkrarən. Çünki hörmətli atamız birinci Qarabağ müharibəsinin iştirakçısı. Söhbət müharibədən düşmüşkən. Bizlər birinci Qarabağ müharibəsində, ikinci Qarabağ müharibəsində, Qarabağ torpağında çox böyük itkilər vermişik. Və hər birimizə bəllidir ki, müharibə itkisiz olmur. Bu günləri hər birimizə, bax bu gözəl günləri bəxş edən, gözəl anları, gözəl dəqiqələri bizə bəxş edən, şəhidlərimizin ruhu qarşısında baş əyirəm. Şəhid analarımızın qarşısında baş əyirəm. Qazilərimizə can sağlığı diləyirəm. Çünki adı çəkilən hörmətli qazilərimiz hal-hazırda məclisimizdə iştirak edirlər. Qazilərimizə bir daha minnətdarlığımızı, təşəkkürümüzü bildiririk. Var olasız. Minnətdarıq sizlərə. Bugün bəllidir ki, bu gözəl kollektiv, hörmətli qazilərimiz Bəxtiyar atamızın təbrikinə gəlmiş. Buradadılar böyük bir kollektiv şəklində. Elə o böyük kollektivi də bu gözəl rəqs meydanda görmək istəyirik. Əgər mümkünsə. Çox xahiş edirik. Pərviz, tələsmə bir dəqiqə. Burada dayan. Burada dayanan hörmətli qazimiz, Pərviz qardaşımız, ikinci Qarabağ müharibəsinin iştirakçısı, bəli qazimiz, minnətdarıq sizlərə, minnətdarıq sizlərə, var olasız. Sizin timsalında, burada dayanan kollektiv bizə yaxınlaşın. Birinci Qarabağ müharibəsində atası iştirak etmiş. Nazım atamızı da ürəkdən alqışlayıram. Bu tərəfdə dayanan çox böyük hörmət etdiyim şəhid atamız, gözəlimiz, ağ saqqalımız, Allah qorusun deyirik. Şəmsəddin babamıza can sağlığı. Burada İsrafil qardaşımızı bizlər salamlayırıq. Eyvaz qardaşımızı, Numahma qardaşımızı, Nərman qardaşımızı, mən indi Heybula qardaşımızı. Hər birinizə qarşı hörmətimiz var, var olasız. Gəlin belə eləyək. Öncə çox hörmət etdiyimiz Axsaqqalı eşidək ki, sonra keçi dalaq sizlərə. Əgər bəli, Axsaqqalımızı eşidək. Buyurun, eşidirik sizə. Hörmətli, möhtərəm bacı qardaşlar, bugün çox gözlədiyimiz, 50 ildən çox gözlədiyimiz Mehdiyevlar ailəsində gözəl bir xoş gün yaşayır. Mən həqiqətən Bəxtiyar oğlumun bu günü 50 il bundan qaldaq arzulamışam. Çünki böyük hörmət bəslədiyim Şəfiqə xanımı, Məhəmməd qardaşımı bu gün səmimi qəlbdən təbrik edirəm. Mən onlara həyatın ən gözəl neyməti olan can sağlığı, ailə saadəti, nəvələrin nəticələri qucağında tutub onların şad gününü arzulayıram. Bugünkü günündə Bəxtiyar atamıza da, onun qaynatası Şirin babasına da, Məhəmməd babasına da, Pidmat anasına da, o biri tərəfdən Əhmədov atasına, Mətanət anasına, bütün hər iki tərəfinə böyük duyğularla, böyük arzularla, böyük bir məhəbbət hissi ilə səmimi qəlbdən təbrik edirəm. Hörmətli Bəyvə xanımlar, hörmətli Bəyvə xanım,
Bizde körpüler uzun olur, yollar uzun olur. Ben bugün samimi kalpten bir aksakal kimi, bir baba kimi bu yolda hemşe kırılmayan körpüden geçmeye, uzun ömrünün ahırına kimi giden yol gitmeye size can sağlığı arzuluyorum. Dünyanın en güzel nimeti olan can sağlığı, aile saadeti, uzun ömür sağlıyorum. Sağ olun. Bak bir daha. Ben... Beni Büyük Vatan Muharbesinin son günlerinden bugüne kimi beni kucağımda tutup, beni baba deyip, beni emi deyip, beni ata deyip, beni kucaklayan, beni kalplerinde gezdiren benim babalarıma, Bahtiyar başta olmakla, hamısına samimi kalpten can sağlığı arzulayacağım. Hamısını, hamılarınızı tebrik ederim. Allah size değmesin. Allah sizi bana çok görmesin. Allah sizin yok günü bana göstermesin. Benim ahir günümde de Çin'inize götürüp son menzile salmaya size can sağlığı arzulayacağım. Sizi samimi kalpten hamınızı tebrik ederim. Söz veririm size. Musa Meclim, uzun bugünkü günde ben buraya gelmeye çatmasaydım hakikaten kocalardım. Ama bugün ben bir 10 il cavanlaştım. Bizim zirve insanlı bu. Bedevi rehbere bu kadar şanlı sarayı bizim için teşkil edip yaradan Vidadi Meclim'in temadalığı altında bütün işlerde İşçilere de samimi tebrik ediyorum. Çok sağ olun, minnettarım. Çok sağ olun, teşekkürümüzü bildiririk. Size de teşekkürümüzü bildiririk. Var olasız deyirik, keşit alırız güzel musikilere. Hele ki asla asla...
şamilite Muriza baz kamura Nesa kumis mazil o Sağ olun. Çok sağ olun. Meydan bize verdiğiniz için minnettarım. Çok sağ olun. Bir tane tez tez gelsin yine. Gelsin. Bir daha teşekkürümüzü bildiririk. Hürmetli gazilerimize can sağlığı dileriz bir daha. Ve elbette ki meclisimiz devam edir. Ve demek istedim ki dostlar, medeniyet geniş bir sahe. Ama onun müxtelif kolları. Süfle medeniyeti ise olar. Olar. Özür istedim her birinizden, yine söz verdiğinizde bir yani teşekkür ederim. Hakikaten de Mehdi evlerinin hesabı arasındaki bugünkü günde kurulmuş bu körpü daimi olsun, ebedi olsun, hoşbaxt olsunlar. Her birisine canına sağlığı, saadet arzuluyorum. Çok sağ olun. Çok sağ olun, bir daha teşekkürümüzü bildiririk. Var olasız, minnettarız sizlere. Size de büyük teşekkürler. Ne güzel, ne güzel. Allah her birimizi korusun. Ama dostlar, biz dayandık harda? Böyle süfre medeniyetinde. Bəli. Süfre medeniyetinin de güzelliği ile tadı, tamı, lezzeti ile seçilen hürəklərimiz. Hürəklərimizin şahı aş. Deyirlər ki, aş gelsin. Sizlere de nuş olsun deyirik. Derin minnet almasa teşekkürümüzü bildiririk. Ve bu günleri qeyd etmək istəyirəm ki, doğrudan da yenə də təbrikə tələsən Sevinç xanımın ünvanına gəlmiş hal-hazırda məclisimizdə iştirak edən Qəsəbə Uşaq Bağçasının əməkdaşlarını. Öncə gözəl salamlarımızı, təbriklərimizi Bağça müdiri Fatma Məlmənin ünvanına. Onun timsalında bu günləri burada iştirak edən bütünlüklə pedagoji heyətinə, texniki heyətinə minnətdarlığımızı, təşəkkürümüzü bildirməklə rəqs meydanda gözəl, böyük bir kollektivi görmək istəyirik. Buyurun eşitirik sizi. Thank you.
Görünür hal-hazırda kollektiv yavaş yavaş bize yakınlaşır. Yəqin ki Fatma müəllimə üzürlü efir vasitəsilə çoxlu gözəl salamlarımızı, təbriklərimizi onun ünvanına. Özü burada olmasa da bəllidir ki, nələr arzular, nələr. Amma digər ki, heç olmasa kollektivdən bir nəfər, bir nəfər. Kimi eşdək? Kimdən gəlsin deyə gözəl təbriklər? Buyurun. Mən həm öz adımdan, həm də kollektivimizin adından bəy və gəlinimizi təbrik edirik. Allah xoşbəxt eləsinlər. Çox sağ olun, təşəkkürümüzü bildiririk və bir gözəl musiqi ilə kollektivi salamlayırıq. Alqışlayırıq. Buyurun. Sarı bülbülə gəzirsən, bahar çağır bizimə.
biraz da yavaş yavaş avarmasını. Buyurun. Kolektife teşekkürümüzü bildiririk, xahiş edirik. Çok xahiş edirik. Növbədə çoxlu sağlıqlarımız var. Xahiş edirik.